Vətəndaşları kütləvi şəkildə belə desə yanılmarıq maraqlandırdı bir sual ki, 14 hərbçinin, 14 üzvün bir helikopterdə olması ilə bağlı nə deyə bilərsiniz? Yəni belə bir qayda varmı hərb sahəsində ki, bir helikopter nə qədər heyət tuta bilər? Bununla bağlı sizin fikirlərinizi bilmək istəyərdik. Mən deyərdim ki, hər bir helikopterin uçuşa icazə verilir. İcazə veriləndə bütün normalar orada həm texniki cəhətdən, həm personalın hazırlıq cəhətindən, həm də ki, orada olan insanların və yaxud yükün miqdarını normadan artıqdırsa və yaxud hansıdırsa uçuşa problem yaradacaq bir şəkildədirsə, onu heç kim icazə verməyəcək. Ona görə sənədlər qol çəkilir, orada konkret rəqəmlər var və əlbəttə o sənədlər indi bu saat istintak qrupasındadır. Yəni, əgər hələ bir şey olsaydı, heç kim helikopterə icazə verməzdir uçmağa. Ona görə düşünürəm ki, helikopterin uçuşu keçirtmək üçün, təlim məşq uçuşu keçirtmək üçün Sanqaçaldan Qaraheybətə heç bir maneçilik törədən bir səbəb yox idi. Ona görə də ona icazə verilib. O ki, qaldı heyətin orada olması, biz bilirik ki, Qaraheybət çöl poligonudur, böyük bir arazidir və orada təlimlər keçirilir mütəmmədi olaraq. Ola bilsin ki, bu heyətin məhz ora getməsi məhz təlimlərlə bağlıdır. Çünki təlim ərazini kəşf etmək üçün orada olan bəzi belə deyək, tapşırıqları yerinə yetirmək üçün məhz havadan kəşfiyyat aparılır. Və bu daha rahatdır. Bu bütün təlimlərdə belədir. İstər Müdafiə Nazirliyin, istər digər təlimlərdə. Və təbii ki, təlim iştirakçıları və təlim rəhbərləri əlbəttə zabitlərdir. Çoxları deyirlər yüksək vəzifəli. Bu onu göstərir ki, pillə şəkilində orada ola bilsin hansısa tapşırığı yerinə yetirmək üçün təlim məqsədi ilə həmən o Qaraheybətə uçan bir heyətdir. Düşünürəm ki, onlar bu məqsəddən oraya uçurlar, hər halda bilmirəm konkret nə məqsəddən. Ancaq ki, poligonun təyinatını biz nəzərə alsaq ki, orada təlim poligonudur. Təbii ki, təlim məqsədi ilə oraya uçurlar. Bunu hansıdırsa başqa, nə bilim, Qarakəndlə və yaxud neyləndirsə bunu bağlamaq, yenə deyirəm, bu sadəcə subyektiv yanaşmadır. Ancaq ki, orada istər uçuşa, istər inişə, İstər nətər deyərlər, o tapşırığı yerinə yetirmək məqsədi ilə getmək üçün helikopteri və ona mani olan belə bir səbəblər yoxdur. Çünki bu səbəblər hamısı yerdə uçağa, yəni qalxana qədər bütün bu məsələlər öz həllini tapır.